Bahar Əliyeva iddia edir ki, oğlu Əliyar Əliyev Kəpəz rayonunun polis işçisi tərəfindən döyülüb, daha sonra isə həbs olunub. Bahar Əliyeva oğlunun hansı səbəbdən həbs olunduğunu bilmədiyini deyir. Bahar xanım iddia edir ki, işi araşdıran Gəncə Şəhər Polis İdarəsinin müstəntiqi Sahil Alıyev ondan işin bağlanması üçün 5000 manat rüşvət istəyib. Oğlunu Kəpəz rayonunun əməliyyatçısı, polis əməliyyatçısı Elşən adlı bir şəxs mənim oğlumu səbəbsiz yerə özünü tutub, gətirib Kəpəz polis idarəsində möhkəm döyüb. Onun döyülmə faktları haqqında 102 xidmətinə çıxmışam. Gecə Kəpəz bölməsindən zəng eləyiblər. Uşağıma təcili yardım gəlibdir. Təcili yardıma dərmanları alıb aparıb vermişəm. Əməliyyatçı deyir ki, mən döymüşəm sənin oğlunun səbəbinə də, tutulma səbəbinə də mən tutduracam, həbs elətdirəcəm. Mən soruşanda niyə dedim, mənə belə xoş gəlir. Ondan sonra mən iş keçib müstəntiqə. Müstəntiq dedi ki, sənin uşağına bu günləri sanksiya verilib. Türməyə gedibdi. Gəncə şəhər baş polis idarəsinin müstəntiqi Sahil Əliyev məndən pul istədi 5000. Əgər 5000 pul gətirməsən, sənin uşağın işini daha da ağırlaşdıracağam. Yoxsa mənim sənin uşağının çıxması üçün gərək 50000 manat pul verəsən. Mən də bu Sahilə dedim ki, mən kasıb adamam, ikinci qrup əlləm, xəstə adamam, mən heç adam pul qazanç yerim yoxdur. Mənim bir dənə qazanç yerim maşındır. O maşında səbəbsiz yerə Elşən aparıb Kəpəz rayon polis idarəsinin həyətinə salıb. Bir aydan sonra gedib mən onu ekvator vasitəsilə çıxartmışam. Ekvator vasitəsindən sonra 10 gün sonra maşınımın haçarını almışam. Günü bugünə qədər də Elşən adlı əməliyyatçı mənim maşınımın nə sənədini verir, nə oğlumun sürücülük vəsiqəsini verir, nə etibarnaməsini verir, nə də sığorta kağızını verir. Deyir, məndədir, məndən şikayət elədiyin üçün 102 xidmətinə vermirəm. Get, hara şikayət edirsən, elə. Siz biraz basit dediniz ki, o Elşən, birinci Elşən gətirib salmışdı, elə mi? Niyə, səbəb nəyi göstərmişdi? Səbəb onu göstərdi ki, səndən şikayət ərizəsi var. Kim şikayət eləyibdi ki, oğlunuzdan? Bir qadın şikayət eləyibdi ki, aramızdan yüngül mübahisə olur. O qadın da barışıq ərizəsi veribdi. Barışıq ərizəsini iki dəfə veribdi. Həm müstəntiqdə, həm notariat kontorunda. Ona heç bir tədbir görmürlər. Polis idarəsi. Qadınla onun arasında nə olubdu? Yüngül varı söz-söhbət olubdu. Nə söz-söhbət? Alver haqqında. Mənim oğlumun işinin döyülmə faktını gizlədirlər polis idarəsi. O fakt haqqında türməyə qəbul olanda türmənin kompüterinə düşübdü. Mənim oğlumun əzilmiş, döyülmüş, qıcırılmış, vurulmuş yerləri hamısı kompüterə düşübdü. Türmədən bizim narazılığımız yoxdur. Bu dəqiqədə müstəntiq gedib mənim oğlumu orada incitdiyinə görə, sözlə incitdiyinə görə ki, mən sənin işini bağlayıb suda keçirdirəm, ona görə də oğlum narazılıq edib. Dekabrın 29-da bir etiraz ərizəsi yazıb, indi də yanvarın 24-də bir etiraz ərizəsi yazıb. Bu etiraz ərizələrini Sahil Alıyev gizlədib, üzə çıxartmayıb, aparıb prokuraturaya təqdim eləməyib. Mən özüm ondan almışam, dünənləri aparıb əlimlə şəhər prokurorluğuna təqdim eləmiş. Bahar Əliyevanın sözlərinə görə oğlu müstəntiq Sahil Alıyevin haqsızlığına qarşı özünü bıçaqlayaraq etiraz edib. O, hal-hazırda həbsxananın xəstəxanasında müalicə alır. Bəli, xəsarət yetirib özünə. Kim? Axşam mənim oğlum Əliyev Əliyar türmədə özünə xəsarət yetirib. İncənə oğlumun görüşündən çıxıram. Oğlum dedi ki, mama, müstəntiq mənə dedi ki... Özün doğruyub eləmi, yoxsa bəli, necə? Bəli, qarnını kəsibdir. Aparıblar 3 nümrəli balnisiyə, orada onu tikiblər. Bir saatdan sonra da qaytarıblar, türmənin xəstəxanasındadır. Mama dedi, mənə burada türmədə incidən yoxdur. Mənə burada türmədə yeməyimi verirlər, içməyimi verirlər, giyməyimi verirlər. Mənim türmə işçilərlə heç kimlə narazılığım yoxdur. Mən bir narazılığım müstəntiqdəndir, bir də Elşənləndir. Özüm nəzərə almışam ki, İlham Əliyeviyə bildirim, Mehriban xanım Əliyeviyə bildirəcəm, ambusman sahibinə Əliyeviyə, oğlum özü də içərdən ərizələr yazıb göndəribdi türmənin içindən. Mən özüm də yazmışam, yola salmışam, ondan sonra Daxili İşlər Nazirliyinə yazmışam, insan hüquqlarına yazmışam. Baxırlar mı xanım? Hələ ki, mənim cavab gəlməyib ki, alıblar, almayıblar. Onlardan xahiş eləmişəm ki, mənim uşağımın işinə düzgün baxılsın, mənim uşağımın işinə xətim verilsin və mənim uşağım eşiyə buraxılsın.